Uşaqlıq yolunda qaza bənzər səslərin gəlməsi nənə əlaqədardır. Uşaqlıq yolu çoxsaylı doğumlara, travmatik doğuşlara və həmçinin yaşa bağlı dəyişikliklərlə əlaqədar genişlənə bilən bir orqandır. Əgər iri çəkili və travmatik doğuşlar baş veribsə və ya yaş irəliləyibsə, bu genişlənmiş uşaqlıq yolu geriyə involüs edə bilmir, yəni darala bilmir. Və uşaqlıq yolunda olan hava, cinsi əlaqə prosesi zamanı, cinsi əlaqə hərəkətləri zamanı sıxışaraq xaric olur və qaza bənzər səslərin yaranması ilə özünü göstərir. Bu isə hər iki partnerda, cütlüklərdə, xüsusən də xanımlarda xüsusi diskomfort, özgüvən hissini azaldır və cinsi məmnunluğun və cinsi performansın azalmasına gətirib çıxardır. Hətta cütlüklərin ayrılmasına qədər gətirib çıxaracaq bir sosial faktora dönüşə bilir. Müalicəsi varmı? Əlbəttə, müalicəsi var. Müalicəsi vaginoplastika əməliyyatı ilədir.